Nüfuzlu 442 nəşri yaşı 19'dan çox olmayan ən yaxşı gənc futbolçuların reytingini dərc edib. Lentas xarici mediaya istinadla bildirir ki, siyahıya Barcelona'nın və İspanya millisinin yarım müdafiəçisi Gavi başçılıq edir. İlk üçlükdə 19 yaşlı İspandan başqa PSG'nin 17 yaşlı yarım müdafiəçisi Orien Zaire Emery, həmçinin Barcelona'nın və İspanya yığmasının 16 yaşlı hücumçusu Lamin Yamal yer alıb. İlk onluğu təqdim edirik. 1-ci Gavi, 19 yaş Barcelona, İspanya. 2-ci Orien Zaire Emery, 17 yaş PSG, Fransa. 3-cü Lamin Yamal, 16 yaş Barcelona, İspanya. 4-cü Arda Güler, 18 yaş Real Madrid, Türkiye. 5-ci Evan Ferguson, 18 yaş, Brighton, Hove Albion, İrlandiya. 6-cı Endrick, 16 yaş, Palmeiras. 2024-cü ilin yayında Real Madrid'e keçəcək, Brazilya. 7-ci Gabriel Moscardo, 17 yaş, Corinthians, Brazilya. 8-ci Osmani Diamondi, 19 yaş, Sporting Lissabon, Fildişi sahili. 9-cu Alex Balde, 19 yaş, Barcelona, İspanya. 10-cu Antonio Silva, 19 yaş, Benfica, Portugalya.